Prezident İlham Əliyevin Ukraynaya səfərinin iki ölkə arasında yetərincə yüksək olan iqtisadi əməkdaşlığı daha da genişləndirəcəyi gözlənilir. Hazırda Ukrayna, Azərbaycanın idxalında lider ölkələr sırasında Rusiya, Türkiyə, Çindən və Almaniyadan sonra 5-ci ölkədir. Kiyevdə bağlanan müqavilələr bu sırada onun yerini yuxarıya doğru dəyişdirə bilər. Azərbaycanla Ukraynanın əlaqələrinin tarixi ilk müstəqillik illərindən başlayır. Ölkələr arasında diplomatik əlaqələr 1919-cu ildən başlayıb və elə həmin ildən iqtisadi əlaqələr qurulub. İlk dövrlərdən gərgin siyasi vəziyyətə baxmayaraq, ölkələr arasında ərzaq və toxum mübadiləsi kimi ilk iqtisadi addımlar atılıb. Sovet illərində də bu iqtisadi əlaqələr davam etdirilib. Azərbaycan 1921-ci ildə Ukraynanın Xarkov şəhərində ticarət nümayəndəliyi açıb və bu nümayəndəlik Sovet dövrünün son illərinə kimi fəaliyyət göstərib. Buna paralel olaraq Azərbaycanda da Ukraynanın ticarət nümayəndəliyi fəaliyyət göstərib. SSRİ dağılandan sonra iki ölkə arasında əlaqələr xüsusilə də ümummilli lider Heydər Əliyevin dövründə güclənib. Hər iki ölkə arasında Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində sıx münasibətlər yaradılıb. Daha sonra bu əlaqələr Böyük İpək Yolu layihəsi çərçivəsində inkişaf edib. Nəqliyyat çətinliklərinə baxmayaraq iki ölkə arasında ticarət əlaqələri balanslı şəkildə artmaqdadır. Ötən ilin 11 ayı ərzində Azərbaycanla Ukrayna arasında ticarət dövriyyəsi 866 milyon dollar olub. Bunun 446 milyon dolları Azərbaycandan Ukraynaya ixrac, 420 milyon dollar isə Ukraynadan Azərbaycana idxal təşkil edib. Bu dövr ərzində iki ölkə arasında ticarət dövriyyəsi 700 milyon dollar təşkil edib. Azərbaycandan Ukraynaya ixrac 320 milyon dollar, Azərbaycana idxal isə 380 milyon dollar olub. Göründüyü kimi göstəricilərdə yetərincə artım var. Amma Azərbaycanın Ukraynadan ərazi icarəyə götürərək taxıl yetişdirmək niyyəti şəksiz ki, bu rəqəmləri daha da inkişaf etdirəcək. Bu barədə ilk dəfə Prezident İlham Əliyev Azərbaycan jurnalistləri ilə söhbəti zamanı bildirib. İqtisadçı ekspert Eldəniz Əmirov bunu vaxtında atılmış addım kimi dəyərləndirir. Onun sözlərinə görə bu addım Azərbaycanın ərzaq təhlükəsizliyi üzrə mövqelərini gücləndirəcək. Azərbaycanın ərzaq buğdasının idxaldan asılılığının azaldılması istiqamətində atılmaq olan addımlardan da biri də Cənab Prezidentin qeyd etdiyi kimi münasib ölkələrdən icraya torpaq götürülərək orada buğdanın istehsal olunmasıdır ki, məhz bu potensial baxımından Ukrayna ən münasib ölkələrdəndir. Belə ki, bu ölkənin istər illik taxıl istehsalı, istərsə ixrac etdiyi ərzaq buğdasının həcmi bu ölkədə kifayət qədər geniş imkanların olduğunu deməyə əsas verir. Belə ki, bu ölkə 75 milyon ton ətrafında bir taxıl istehsalı həcminə malikdir. Bunun da 17 milyon tondan artıq ixrac olunur. İxrac olunmuş taxıl məhsulları arasında isə 11,5 milyon ton ərzaq buğdası təşkil edir. Əslində Çin və Özbəkistan kimi ölkələr öz ərzaq təhlükəsizliyini təmin etmək üçün bu cür iqtisadi üsullardan istifadə edirlər. Məsələn, Özbəkistan Rusiyadan 1 milyon hektara yaxın ərazini icarəyə götürərək buğda yetişdirməklə bağlı niyyət bildirib. Həmçinin dünyanın ən iri buğda istehsalçısı, ötən il 134 milyon ton buğda istehsal etmiş Çində Ukraynada buğda yetişdirmək üçün öz layihələrini təqdim edir. Ukraynanın 40 milyon hektara yaxın əkin sahəsinin 3 milyon hektara yaxını dövlətin nəzarətindədir və Azərbaycan bu ərazinin bir neçə 100 min hektarında buğda əkməklə ərzaq təhlükəsizliyini təmin edə bilər. Yəni bu layihə hər iki dövlət üçün faydalı və yetərincə rentabel nəticələr verə bilər.